Salam əziz izləyicilərim, bu gün sizə cəmi ağlay qiymətinə bağ evi tapmışam. Bağ evinə də söz yox, 10 sotun içində paket kupçalı ev cəmi 295 min manata. Yəni ev sahibinin bura 630 min rahat xərci çıxıb, özü dediyini deyirəm sizə. Amma bugünkü gündə əlim yanında olduğu üçün cəmi 295 minə satılır. Gəlin mənə zəhmət olmasa. Baxın. Yəni həqiqətən evin görünüşü, görkəminə söz ola bilməz. Qış qış evi var burada, baseyni var, manqalisi var. Bir dənə gəl zəhmət olmasa hamısını ətraflı göstərəcəm sizə. Baxın burada isti soyuq baseyni var. Orada qış evidir. Gəlirsiniz, bax burada. Burada qəşəng manqalisidir. Yəni həqiqətən bu evdə heç kim qocalmaz. Birbaşa istirahət evidir bura. Qiymət də çox ucuzdur. Yəni bugünkü gündə həqiqətən deyirəm ağlayın qiymətinə satılır. Gəlin indi sizi evimizin daxili 3 mərtəbədir əziz izləyicilərim. 3 mərtəbə 360 kvadrat evdir. Avtomatik açılan qapı, yəni bunları deməyə ehtiyac yoxdur. Bunların hamısı var. Keçək indi evimizin daxili ilə tanış olaq və hazır yaşayışlı evdə onu da qeyd edək. Evimizə daxil olan kimi bizi belə bir hamam sanuzel qarşılayır. Evimizin hamam sanuzelidir. Gəlirsiniz, burada çox gözəl, həqiqətən təmirinə, təmirinin səviyyəsinə söz ola bilməz və bu evdə gördüyünüz əşyaların hamısı qalacaq. Yəni bu evdə ev sahibi deyir ki, yəni təkcə əşyaların qiyməti 50 min manatdır. Onlar da evi kim alsa hədiyyə olsun ev sahibi tərəfindən. Bax burada belə bir mətbəx hissəsidir, evimizin mətbəxidir. Yəni bu gün al hazır evdir, bir yəni qəpik belə rasxodu yoxdur. Burada gəlin də sizi ikinci mərtəbə ilə tanış eləyək. İkinci mərtəbədə bizi 4 ədəd yataq otağı qarşılayır. Bax burada belə bir yataq otağımız var. Sonrasında burada başqa bir yataq otağıdır. Və bu yataq otağına aid şəxsi hamam sanuzel hissəsi. Və gəlirsiniz. Burada evimizin bir yataq otağıdır. Bura bir yataq otağıdır. Yenə deyirəm, evdəki gördüyünüz əşyaların hamısı qalacaq. Burada bir yataq otağıdır. Burada evimizin qəşəng ikinci mərtəbədə eyvan hissəsi var və bu eyvandan həyətə baxırsınız, burada saxlayırsan qəşəng bir dənə 5-7 Land Cruiser-i, nə bilim 5 motor Land Rover-i saxlayırsan. Nəvələrin orada baseyndə çimirsən, burada baxırsan. Yəni bildiyiniz səviyyə. Həqiqətən bu ev çox səviyyəli evdir. İnşallah da bir hörmətli izləyicimizə qismət olacaq bu ev və indi isə sizi evimizin mansarı ilə tanış eləyək. Biz evimizin mansar hissəsindəyik. Mansarda da eyvan var. Mansar çox böyükdür. Buranı banket zal da eləyə bilərsiniz, buranı nə bilim zal da eləyə bilərsiniz. Və burada bizim yenə bir eyvanımız var. Şöyle bir zəhmət olmasa. Bu da qəşəng eyvan hissəsidir. Dicah qəsəbəsində, Dicah qəsəbəsinin tam mərkəzləri, mərkəzi bir yerində, mərkəzi bir küçəsində sizə bu evi təqdim etdik. İndi isə gəlin ətraflı məlumata. Bəli əziz izləyicilər, bu bağ evimiz, bu villamız Dicah qəsəbəsinin tam mərkəzində yerləşir. 10 sotun içərisindədir. Torpağın da evin də çıxarışı var. İpoteka tam yararlı. Evimizin, villamızın son qiyməti 295 min manatdır. Yəni yarı qiymətindən də aşağı qiymət satılır. Yəni bildiyiniz ağla qiymətinə. Və evdə gördüyünüz əşyaların hamısı qalır. Yəni burada qaz, su, işıq, kanalizasiya, burada yəni hər şey var. Bunlar yəni demək yəni gülünc olar. Bütün şərait var qardaşım. Gəl, behlə, real pulla gəl, bu villanı götür. Allah xeyirinizi versin. Sağ olun, salamat qalın.